Zeyvə Parkında ucaldılan heykəlin açılış mərasimi və şairin anım mərasimi mayın 5-də baş tutacaq. 130 illiyidir, doğumunun 130 illiyindən ithaf olunmuş tören və heykəlin açılışı. Bu da onun çiziri, Əhməd Cavad. Çox gözəl, çox əla, bütün Türk dünyasının ən böyük şairlərindəndir. Nə gözəl, belə xəbərlər gözəl xəbərlərdir. Və bütün sosial şəbəkələrə, bütün mətbuata ildırım surəti ilə düşən Vasif Məhərrəmlinin dünən paylaşdığı videoydu. Dünən Tolikin verilişində olub. Oradan çıxıb və başına gələnlər haqqında açıqlama verib. Mən əslində tam anladım da, amma anlaya da bilmədim. Yəni, orada hesab məsələsi var da. Yəni, həddindən çox hesab gəlib və həmin hesaba haqlı və normal olaraq etiraz edəndə yəqin ki, üzərinə şığıyıblar. Mən belə anladım və bilmirəm, bunu izlədik, gördük hər birimiz. Danışığına söz... Siz mütəşəkkil... Quldur dəstəsi toplumu var və bir qrup mütəşəkkil quldur dəstəsi orada insanların cibini soymaqla məşğuldurlar, baş kəsməklə, qan içməklə məşğuldurlar. Bu təbii ki, məcazi mənada deyilir. Çünki haram pul qazanılır orada, orada qazanılan bütün pulların hamısı haramdır və mən bugün ora verdiyim pulu haram eləyirəm, haram xoşunuz olsun. Çünki siz sözün əsrin mənasında çox dəhşətli bir şəkildə necə deyim mən, necə deyim ki, çox ağır olmasın. Çox ağır sözlər deyərdim, amma demək istəmirəm. Sadəcə bilsin, niyə demək istəmirəm? Sadəcə ona görə demək istəmiyib ki, məhkəmə predmeti olmasın mövzu. Amma hər halda mən anladım. Vasif əslində dünyada belə bir tendensiya var. Bu tendensiya Rihanna'dan tut. Türk ulduzlarında, Rus ulduzlarında da olub. Məkana gedirlər, yeyib içirlər və gələn hesaba etiraz edirlər. Və bunu da paylaşırlar. Bu, haqlı bir şeydir. Bu yaxınlarda elə bizim öz başımıza gəldi. İki dənə şeyə filan qədər pul aldılar bizdən. Etiraz etmək əslində lazımdır, normaldır və etiraz edəndə də bunun mədəni formada qarşı tərəf qarşılamalıdır əslində. Çünki müştəridir və... Prinsip varsa ki, müştəri hər zaman haqlıdır. Düzdür, mən bu prinsiplərin çox dələ razı deyiləm. Amma var belə bir prinsip və haqlıdırsa onu araşdırmaq lazımdır. Başqa nüanslara getmək lazım deyil. Mən anladığım qədərlə, Vasif Məhərrəmli ödədiyi hesabdan narazı olub gələn hesabdan və bunun da haqlı olaraq etirazını bildirib və orada müəyyən problemlər yaranıb. Ona görə də mən öz adıma deyirəm, maksimum dərəcədə tanıdığım, bildiyim, məkan özünü, sahiblərini, işlədənlərini tanıdığım yerlərə daha çox getmək üstünlüyü verirəm. Belə, yaxşı olar, yəqin ki, bu məsələ də bağlanar. Hakan orada yeməkləri hazırlayır. Bizim qonaqlarımız buradadır. Özdə bugün başqa bir xüsusi qonağımız da var. Canlı-canlı buradadır. Hamısını təqdim edəcək, hamısını dəvət edəcək. Gözünüz, qulağınız, diqqətiniz bizdə olsun. Reklamlar. Sky Home-un sponsorluğu ilə onda görüşəyi davam edəcək. Sky Home-un sponsorluğu ilə onda görüşəyi davam edir. Deməli, mən də o adamlar sırasında olmuşam ki, kinoloq deyəndə oturub fikirləşmişəm ki, qardaş, görəsən, kino ilə məşğul olan adamdır zamanında. Sonra məlum olub ki, kinoloqlar əslində heyvanlara, xüsusən də itlərə baxan, qulluq edən, öyrədən insanlardır, peşədir, sənətdir. Və o bizim efirimizdə bir dəfə olub öz dostlarından biri ilə. İndi növbətçisi ilə gəlib. Kinoloq Nicat Əhmədli, gəlin, ikiniz də gəlin. Sabahınız xeyr, buyurun, əyləşin. Nicat müəllim, necəsən? Sağ olun, yaxşı olasınız. Deməli, mənə zəhmət olmasa bu cavan oğlanın parodasını... Bu Belçika avçarkasıdır, Malinua gedir. Malinua? Aha, 7 aylıqdır. 7 aylıqdır. Bu hara qədər böyüyür? Yaş yarıma kimi inkişaf dövrüdür. İnkişaf dövrüdür, aha. Bunların əsas, belə pıçmazdır, təyinatı nədir? Bunların təyinatı əsasən... Yox, bütün dünyada bu itlərdən əsasən güc strukturları istifadə edir. Mühafizə və axtarış üçün ideal itlər sayılırlar. Nə gözəl. Bu, səndə 7 aylıqdır. Bəli, 7 aylıqdır. Deməli, sağ olsun, Nicat arada mənə müəyyən cins itləri atır. İstəyirsən, istəmirsən. Mən hələ ki, seçmək mərhələsində, amma bir dənə it atmışdım. O belə duruşu da yaxşı idi. Çox qəşək. Onu təəssüf ki, saxlamaq mənlik deyil idi.
Ümumiyyətlə, ay Nicat, səndən söz soruşum. İnsanlar son 10-15 ildə xüsusən də itlər hər kəsdə var. Xüsusən də sezon gəlir, çıxırsan çölə, görürsən hamı əlində iti ilə gəzir. Çox da qəşək görsənir. Amma de görüm, bir iti ən yaxşı halda hansı zamanından götürmək lazımdır ki, o sənə öyrəşsin? Bu insana görə dəyişir və cinsə irqə görə dəyişir. Əsasən, mən tövsiyə edirəm 3 ayında. 3? 3 ayında, hə. Çünki çox balaca olanda istər-istəməz baxım şərtləri biraz çətindir. Aha. Yəni, əgər təcrübəniz yoxdursa, 3 ayda götürmək məsləhətdir. Yox, əgər həvəsiniz varsa, təcrübəniz varsa, doğulandan sonra, ana südündən ayrılandan dərhal sonra iti sahiblənmək olar. Hə, təcrübəniz varsa, yoxdursa... Yoxdursa, biraz böyük götürmək lazımdır ki, çünki baxım cəhətdən asan da olsun. Musiqiyə bunun reaksiyası necədir? İnşallah ki, yaxşıdır. İnşallah ki, yaxşıdır. Ümid edirik ki, yaxşıdır. Uzaq. Onu yoxlayaq. İtdən qorxmursan? İtdən qorxmursan. Onda gəl. Bizim dostumuzu bura dəvət edək. Musiqi ilə gəlsin, mahnuxsun. Görək onun iti varmı, olubmu və ya düşünürmü? Və eyni zamanda da ölçürük. Da. Görək, səbəb... Görək musiqiyə itin reaksiyasını edir. Yaxşı, onu birazdan eləyərik. Nicat Məhərrəmov, gəl Nicat, gəl əyləş. Gəl əyləş, birazdan musiqini də səsləndirəcək. Xoş gəlmişsən, sabahın xeyir olsun. Gəl əyləş, bu bir. Gəl burda. Qorxmursan? Yox, yox, mənim də itim olub. İtim olub mənim də. Nə, hansı cins? Bizdə çav-çav ilə avçarkanın qarşıq olub. Çav-çav ilə? Hə, avçarkanın qarşıq olubdur. Yəni, sonra vermişsən ki, məsələn? Yox, onu maşın vurdu. Onun balaları da vardı. Maşının adı Lucy idi. Lucy? Hə, onu, belə deyim, 6 aylığından, daha doğrusu qardaşım almışdı. Onu sonra gətirdi bura, Türkiyədən almışdı onu. Gətirdi bura, elə burada da böyütdüyü onun yaxşı idi hər şey. Sadəcə olaraq it qəfildən... Avtomobil? Hə, əlimizdən çıxdı. Bu yaxınlarda kim idi itini? Kim? Ulan damsı bir-birini oxşuyur, adam seçə də bilmir. Nahidə babaş. Hə, Nahidə babaş. Hə, o kiməsə səhv eləmirəmsə saxlamaq üçün bir günlük öz itini verib, o da gəzdirəndə onu da avtomobil vurmuşdu. Təbii ki, bu yaxşı hal deyil. Amma tanımıram, sadəcə olaraq xəbər qarşıma çıxdı, verdiyi reaksiya çox gülməli və mənasız idi. Ola bilər, yox, elədir ki, üzülüb heyvanıdır, heyvan, it, xüsusən də pişik və ev heyvanları insanlara qəlbən çox yaxın olur da. Onlar ailə üzvünə çevrilir, hətta evlada çevrilir. Mövzunun bu nöqtəsində mən sonuna qədər razıyam. Onun keçirdiyi hisslər, onun məyusluğu və s. və hamısında haqlıdır. Amma... Deyir, hər şeyin təhəri qaydası yolu var da, onun verdiyi reaksiya, avtomobili itin vurmasının mentalitetə nə dəxli var, ona verdiyiniz reaksiya. İndi bilmirəm, aralarında nə söhbətlər olub. Avtomobili sürüb gedib, okey, anladım, amma onun mentalitetə nə aidiyyət var? O insanın şəxsiyyəti ilə bağlı olan bir məsələdir, xarakteri ilə bağlı olan bir məsələdir. Onun üçün 3 gün gez, 5 gün tez başqa it götürəcək, 5 gün sonra da o biri də yadından çıxacaq, normal. Ona görə də bəzi şeylər olanda müəyyən reaksiyaları verəndə nəzərə alın ki, siz yəni bunu hamı oxuyur. Ev şəraitində bina evindən soruşuram. Daha çətin olur heyvan saxlamaq, eləmi? Yenə cinsə görə dəyişir. Balaca itlər daha çox bina evində. Bəli, bəli. Əsas o it elə olmalıdır ki, yəni böyük itlər bizdə biraz, hər ölkədə fərqlidir, bizim insanların ümumiyyətlə itə yanaşması tamam fərqlidir. Aha. Ona görə, əgər evdə it saxlayırıqsa, birinci növbədə qanunları nəzərə almaq lazımdır. Çünki bu barədə Nazirlər Kabinetinin 38 saylı qərarı var, 2011-ci il. Evdə yalnız bir it saxlanıla bilər və iki pişik saxlanıla bilər. Və burada əgər labüddür itin sənədləri qaydasında olmalıdır, necə deyim, iynəsi hamısı qaydasında olmalıdır, vaksinasiyası, o cümlədən də təmizliyə riayət olunmalıdır. Əks halda it müsadirə olunur. Sənin özünün şəxsi neçə itin var? Özümün şəxsi bir itim var. O da bu cinsdəndir. O da malinosdur. Bir dəfə gətirmişdim bura. Bax, artırılması qadağan olunan cinslər var da. Bulldogdur, Dobermandır və s. və ilaxırdır. Bu tamamən bir mifdir. Mifdir, eləmi? Mifdir. Yoxdur elə bir şey. Qanunda bəzi ölkələrdə var. Misal, Türkiyə kimi, Amerikanın üzrində də dəqiq yoxdur. Çünki bu canlıdır, heyvan haqlarına ziddir. Yəni, bu varsa, deməli, artması normaldır.
Pitbull'lar da, stafflar da, bunlar aslında çok vahşi hesab olunurlar. Sadece hiç öyle değil. Misal üçün, United Kids adında bir şirket var. Onlar itlerin baxıcılıq kabiliyyatını araştırır uşaqlar üzerinde. Pitbull birinci yerdədir. Aslında ben telefonda en çok it videolarına bakıram. Karşıma çıkır da bu Instagram'da. Orada hakikaten de balaca yeni doğulmuş. Onlar daha çok böyle, itler daha çok hassas olurlar uşaqlara karşı. En azı valideynler kadar təbii ki olmasa da daha çok olurlar. Ve üstte de gel, ne bileyim. Baxıb, mənim dostumda var, fotoğrafda avada, bulldog var. Ona düzgün yanaşanda... Pis it yoxdur, pis it sahibi var. Pis it yoxdur, pis it belə sahibi var. Ha, yani qıcıqlandırmaq lazım değil. Düzgün yetiştirmek lazım. Deyir, pis mahnı yoxdur, pis ifaçı var. Eyni şeyin bir başqa versiyonu, elə mi? Eyni şey. Mahnısı hazır mı? Yatdı o. Yatdı. Yatı bu. Yok yok, bu istirahat edin. İstirahat edin. Mədəni istirahat edin. Ama... Ya narahat eləmə, narahat. Belə ürün istəsə haqqandan çişləyə bilərsən. Aslında... İnsan yoxdur, bir sara getmir, bunu da ilave edelim. Beni sevdi abi. O bilir kimin işleyeceğini abi. Hərəkəti deyilən kimdir? Daşı var deyil ki, insandır da. Keçirik musiqiyə. Və Nicat bizim üçün oxuyur. Görək heyvanın reaksiyası nə olacaq əslində. Ayrılmışık niye biz?
gezir seni, gözlerim gezir seni. Ah yine özümden habersiz, gözlerim gezir seni, gözlerim gezir seni, gözlerim gezir seni. Bəli, gözlərimiz gəzir hər şeylə yaxşısını əslində. Bəli. Ay Nicat, özün necəsən? Şükür, yaxşıyam. Bugünə şükür, hər şey qaydasındadır. Mən son zamanlarda başına gələn hadisə. Bu, bir ay bundan qabaq əslində dünən həmin hadisənin bir ay tamamı oldu. Ayın üçü olmuşdu, həmin hadisə ayın üçü baş vermişdi. Aha. Yəni, bildiyiniz bəlli bir hadisədən söhbət gedir. Sən də orada olmuşdun. Mən də təəssüflər olsun ki, həmin gün oradaydım və tək deyildim, öz dostlarımla bir yerdəydim. Sənin özün yaxşısan o heç? Hətta Xatirə xanımın köməkçisi də oradaydı, Tural. Məli bunu Azər oldu. Yox, yox, Tural oradaydı həmin vaxtı. Biz... Nə bilim, hadisə idi də, yəni çox böyük bir faciə idi. Sənin avtomobilinə ziyandı? Yox, mənim avtomobilinə ziyandı imədi. Elə mənim özümə o psixoloji travma, mənim özüm orada az, yüngül xəsarətlər aldım. Amma təbii ki, mənim otduğum masada bizim dostlarımız elə bir vəziyyətdə idilər ki, mən bilmirdim nə cavab verəcəm, nə inəyəcəm. Şükürlər olsun, hamısı yaxşıdır, min şükür. Allah saxladı bizi həqiqətən də. O deyir ki, Allahın o alın yazısı var. Həzis odur, salamatçılıqdır, yaxşısan. İndi bəs şəxsi həyatın yaxşıdırmı indi? Şəxsi həyatın yaxşılığa doğru gedir. Hələ ki, gedir o yolu. Yaxşılığa doğru gedir, hə. Yəni, yaxşılığa doğru gedirin. Müxtəlif... Mən belə deyim də, mən olsa da belə deyim də, həmişə sözümü demişəm, sən məni yaxşı tanımışsan, heç nədən qorxum olmayıb, amma bugünkü gün belə deyim, bəzi etaplar var idi ki, onu keçməliydim. Şükürlər olsun ki, o etapları artıq keçmişəm. Bitdi. Bəli, bitibdi və yeni bir, belə deyim, cığır açmışam özümə, yol açmışam və o yolla gedirəm. İnşallah ki... Yolda kimsə var o yolda sənə? Yolda... Var artıq kimsə, yoxsa hələ ki axtarırsın? Yox, axtarmıram. Belə də, nə bilim, hələ ki tam demək istəmirəm. Çünki mən biraz gözdən, nəzərdən qorxuram. Mənim başıma, çünki bu iki dəfə gəlib. Ataları da üçləndir. Allah üçüncüdən saxlasın. İnşallah yaxşı olar. Yeni cığırında, yeni hər kim... Varsa onu ilə bir yerdə sənə uğurlar arzu edirəm. Sağ ol, çox sağ ol, minnətdaram. Ay Nicat, insanlar daha çox hansı cinslər üstünlüyü verir? Və nəyə görə bunu eləyir? Bilsiniz, bu ölkədən ölkəyə dəyişir. Bizdən söhbət gedir. Bizim insanlar əsasən görsənişli itlərə üstünlüyü verirlər. Ki, biraz cəzbedici olsun. Yanlışdır bu şey, xarakter söhbəti var. Şəhərdə əlində belə gedəndə. Demək olar, hamı olmasa da... Yekə-yekə köynəkləri ilə öləsinlər. 70% belədir. Qaqamın iti var. Amma xarakter üst-üstə gəlmir, bir müddətdən sonra itdən bezirlər. Ya satırlar, ya sahibləndirməyə verirlər, ən yaxşı halda bu belə. Belə daha kök, daha belə balaca boy, kök, belə qıvırcıq itlər də var da yəni. Onlar çalışa olardı əsasən. Onlar amma o gün gördüm ondan birini. Ay Allah, necə gözəl, necə dəhşətli dərəcə gözəl idi. Sadəcə, yenə deyirəm, onların iqlimi bizim ölkənin iqlimi ilə fərqli olduğu üçün avtomatik olaraq itlərdə də bu... Bəs xaskilərdə deyirlər axı soyuq. Xaskilərdə də burun kapilyarları çox həssasdır. İstəyə davamı demək olardı, çox yoxdur da. Onda belə sür ki, bizdə olan xaskilər nəsə cinsi başqa bir heyvanla... Yox, yox, təmiz xaskilərdə əksəriyyət. Orada bir qarışıqlıq yoxdur. Sadəcə, onlar bizim iqlimə ayaq uydura bilmirlər. İstilərdə artıq məcbursan kondisionerdə onları saxlayasan və yaxud çox sərin bir yerlərdə. Əks halda... Daha çox bizdə bir Priusdur, bir də xaski. İkisindən daha çoxdur da, yəni. Bugün 6 dənəsinin əhatəsində gəlmişəm. Bir-birəni oxşurlar, bilməm, malzanı. Balaca itlər, daha çox xanımlarda olanlar. Xanımlar ən çox hal-hazırda, ölkədə ən çox yayılan itlər, şpitslərdir, boğulardır, pikineslərdir. Şəhəndə ki, onlarda da qarışıq olanda sinir sistemləri çox həssas itlərdir, ona da düzgün yanaşmırlar.
pudiyelərdir, multipolardır. Yaxşı, bəs onlar barəsində doğru bildiyimiz yanlışlar nədir? Buradan denən kimdə varsa bəlkə səhv bilir, onu artıq ya eləməsin, ya diqqət. Sırf o itlər barəsində yox. Biz hamımız elə bilirik ki, itən nə oldu vermək olar, ev yemək olar, amma elə deyil də. Çünki itlərin əksəriyyəti doğularkən şəkər xəstəliyi ilə doğulur. Hə, onların mədəaltı vəzi insulin ifraz eləyə bilmir kifayət qədər. Biz də ona nə versək avtomatik olaraq, yəni misal üçün şirin veririk, ziyandır. Karbohidrat çox veririk, ziyandır. Ancaq bəs deyirlər ki, iti sıfırdan nətər öyrətdin o da, öz yeməyini, öz yediyindən verdinsə, təbii ki, müəyyən bir dövrdən sonra da, öz yediyindən yeməyi öyrətdinsə də elə gedir. Yanlış bir fikirdir, elə bir fikir yoxdur. Hər həkim idi burada sözdə təsdiqləyir. Hər cinsin özünün demək olar ki, yemi var hal-hazırda. Yem çeşidləri o qədər çoxdur ki, hər bir irqin özünün demək olar ki, yem. Onda mən belə başa düşdüm ki, bir iti götürüb saxlamaq istəyirsinizsə, ayda minimum bir 300-500 manat arası kənara qoyulur. Minimum 300-500, bəli. Hələ dekorativ itsə bunun grooming-i var, grooming xidmətləri var. Grooming nədir? Çimizdirirlər itləri. Evdə özünüz çimizdirmirsiniz? Yox. O olmur. Bəzi dekorativ itləri Oğlum, mən itimin dəsmalıydı, şampunuydu, baxma, hər şey, evidir, nə bilmək, 75 min dənə, bir dənə itdə geyim mənə çatmır. Bəzi itlər axı, kəsim tələb eləyir. Vaxtı-vaxtında onlar kəsim olmalıdır. Hə, onlar tələb eləmir. Hə. Amma şpitslər bu olar, mütləq şəkildə onlara kəsim lazımdır. Bu yaxınlarda da bizim dostlarımız itlər üçün bir kafe açır. Hər cəhə bir həftəyə, 10 günə xüsusi bir kafe olacaq, sırf itlərə aid. Ona görə də yəni o problemlər də əslində, amma hədə filan qədər xərç, tələb. Ən ev üçün uyğun olan it cinsi. Birinci növbədə evin necə deyim, sahəsinə baxmaq lazımdır. Hı-hı. O et orada yaşaya bilər. Həyat evi və ya bina evi. Həyat evi çox fərqləri var. Çox fərqli. Həyat evi misal üçün bizdə bəzən 5 sota, 6 sota çoban itləri saxlayırlar. Təbii ki, yanlışdır. O gəzməlidir, hərəkət eləməlidir. Bu kimi itləri misal üçün evdə saxlasa çox hərəkətli itdir. Ən azı gündə 4 dəfə gəzdirməlisiniz ki, o enerjini çıxartsın. Əks halda itin aqressiyasına təsir göstərir, yerli yersiz aqressiya göstərir. Nicat, onlar ki, məsəl üçün it səni o qədər yaxşı tanır ki, evin əhatəsini bilirsən, onu göndərirsən, özü gəzir oralarda, qayıdır gəlir. Şəhər üçün biraz təhlükəlidir o, çünki şəhərdə qoxu çoxdur. İnsanlar, avtomobillər, yəni qoxu çeşidi artdıqca itin gəlib çıxması biraz çətinləşir, insanlarımız da biraz gəlizdir. Hakan? Aha. Yəni qoxu çoxdur, eləmi? Çoxdur, dəhşət çoxdur şəhərdə. Bəs itlər ona görə o deyilmi ki, qoxu? Kənd rayon yerlərində sizinlə razıyam. Buraxırlar iti axşam özü gəlir və yaxud istədiyi vaxt gəlir. Yox, binada da niyə ki, mərtəbəni bilirsə düşür, binanın öz həyatı olmur, oralarda gəlir. Və belə deyim də, qarşısına başqa bir it çıxsa və onların o itlərdə ildə 2 dəfə qızğınlıq dönəmi olur. Həmin dövrə qoşulub qaça bilər. 100% qoşulub qaçacaq. İt qoşulub qaça. Çünki onu qınamaq da olmaz, o heyvandır, onu eləyəcək. Onu eləyəcək. Yəni, ona görə də şəhər içində heyvan, it saxlamaq istəyirsə, çox diqqətli, çox zaman. Valla, biz açığı evdə saxlayırdıq. Qardaş danışır, mən ona baxıram ki, yəni görüm, biz düz saxlamışıq yox. Biz də bildiniz də, yəni bizim itin cinsi həm avçarkaydı, həm çarçarın qarışığıydı. Düzdür, biraz çətinlik yaranmışdı ilk dövrlərdə, biraz böyümüşdü artıq o böyüyəndə, zaten itin böyüdükcə də tələbləri daha çox alır. Biraz gördün ki, o başa qaçırdı, başa qaçırdı, yer axtarırdı, çölə çıxmağa yer axtarırdı, oynamaq üçün də belə deyək. Sonra mənim qardaşım onu, özə türk dilində öyrətmişdi onu, çünki Türkiyədən gəldiyinə görə türk dilində bilirdi hər şeyi. Onu öyrətmişdi, misal üçün onun nəyəsə bir ehtiyacı olanda, ya nəsə çölə çıxmaq istəyəndə, gəlib dayanırdı qapının ağzında, əlin atırdı ruçkaya ki, yəni qapını açın. Mən çıxım. Hə, mən çıxım. Mən öz itimi onlara öyrədə bilmədim, sağ olsunlar evdəkilər imkan vermədi deyənə. Mən onunla vidalaşmalı oldum. Hətta mən spreylər də var idi ki, məsələn, ayaq yolu məsələlərini həll eləmək üçün daimi olaraq bir yerə. Əvvəli yaxşı idi, sonrası olmadı. O çox önəmli bir məsələlərdir. Əslində, ən önəmli məsələ bir odur. İkincisi də ki, təbii ki, itin o gəzdirilməsi filan və yeni vaxtlarda evdə çox şeyləri yeyirlər, dağıdırlar. Bayaq Nicat dedi ki, onu müəyyən oyuncaqlar var alırsan. Bu arada ki, Nicat, indi yadımda dedim. Gəlim sizinlə arasında arzu tuta bilərsən. İkinizin arasında arzu tuturam. Üç çox olmaz da. Üçüncü Nicat. Göl Efirə, səninlə o reklamdan sonra arzu tuturam hamımız üçün. Reklama çıxaq, yaxşı ağa. Sky Home-un sponsorluğu ilə onda görüşəyi davam edəcək. Sky Home-un sponsorluğu ilə onda görüşəyi davam edir.
Efir. Efirimiz devam edir ve Nizat həqiqətən də çok qəşəng məlumatlar verdi. Həmişə kimi də tək gəlmədi. Adı nədir onun? Rex. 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 Hə, o itlərə başqa ad qoyasın. Rex'dir. Rex. Rex'lə bir yerdə gəldi. Ay Nizat, çox sağ ol gəldiyinə görə. Səndən xoş xəbərlər gözləyirəm. Yenidən. Gəldiyinə görə təşəkkürlər. Nizat Əhmədli kinoloq. Və hörmətli tamaşaçılar, bizim bir sujetimiz var. Mətbəxtdə sujetin bitimində mən mətbəxtdə olacağım. Kəsmi haqqında mənim çox sevdiyim kəsmi haqqında qəşəng bir sujetimiz var. Ona baxaq, daha sonra buradayım. Və efir. Kəsmi haqqında sujeti izlədik. Və mətbəxtdəyik. Hakan usta. Evet. Nəyin hazırdır? Normal sütlaçlarımız hazır. Fırın sütlacımız da. Ne güzel. Burada gördüğünüz gibi kabarıyor. Ne güzel, ne güzel. Ay Hakan, ne ve güzel. Ve bunu evde de yapabilirler. Fırın sütlacını bir tavanın içerisine yarıya kadar su koyduktan sonra üst kısmını fırında sadece üst tarafını yaparak yapabilirler. Bu da fırın sütlacımız. Çok bayramlarda, özel günlerde veya her gün hafif bir yiyecektir. Tarçın mutlaka normal sütlaçlarda olmalı. Çünkü Osmanlı mutfağında, Türk mutfağında diyelim, tansiyonu dengeliyor. Yani ne düşürüyor ne kaldırıyor. Darçın sevenem. Şirinliyatlarda mutlaka darçın elde kullansınlar. Bu da çiğ köfte, öyle mi? Çiğ köfteni adeten bu yaşıllıkla yeyirler ama sen lavaşla məsləhət görürsün. Yok, biz de burada direkt bayramdan, yani ben efire geliyorum. Ben dediğim gibi direkt iş yerinden geldiğimde her şeyim tam oluyor. Başa düştüm de, yani deyirsən ki bunu... Tabii bu kailan olmalı. Ama belə de yemek olar. Evet. Bəzi çayxanalarda limonu şeyle elə balaca kəsirlər ki, sən de onu kimi kəsmirsən. Yok, o da bu süs içindi. Tamam, teşekkürler. Qod adına baxım, görüm. Pistsə deyəcəm, pistdir. hemen, buyurun. Ama... Təəssüf ki, pisli deyə bilmirəm. Teşekkür ediyorum, sağ olun. Çok kaşanır. Yani ne kadar benimle uğraşsanız da, yani her zaman dürüstlüğünüzü koruyorsunuz yani. Ben seninle uğraşmıram Hakan, ben olan deyirəm. Geleceğim yanı var. Seni seviyorum abi. Sen ha. Beni sevmesen de olur abi. Eynisini söyleyə bilmərəm aslında ama... Elin tatlıdır. Elin çok... Yapmışım, ağzımla kuş tutar. Sər-sər gəlirsən, yanımızdan salam vermirsən keçirsin. Elə bir ulduzdur mənim üçün. Estağfurullah. Aparıcılıq elib, əllə mikrofon alır. Ben karşıdan geliyordum. Şimdi siz de sol şeriddeydiniz. Geçebilirim. Hani bir aparıcı olarak efir başlamadan hazırlık yapmanız gerekir. Ben de yani teşekkürler, onu bilerek Hakan, yani. Teşekkürler Hakan. Sen de hazırlıklı abi yap. Bir hanımı burada davet edeceğim. İstedadlı bir hanımdır.